Şevrolet Cruze 1.4 Amerikan kalar bilirsiniz. Onların da yanacaq çəninin içərisində benzin nasosu yerləşir. Onun üçün də nə etmək lazımdır? Yanacaq çənini yerə endirib ondan sonra benzin nasosu dəyişmək lazımdır. Bax burada arxa təkərin ön nahiyəsində yerləşir. Burada da nədir? Bax maraqlandıq, getdik demək olar Şevrolet servisdən bunun təzəsini maraqlandıq. 600 ya 30 manat dedi ya 80 manat. 630 ya 680 manat belə cəm şəkildədir. Görürsünüz bunu? Bax bunu da benzin nasosunda tək heç yanda satılmır. Yəni yoxdur. Olsa da belə peridir kaynazadla qoyurlar. Biz də getdik ölüxanadan ikinci əl ehtiyac hissəsindən bapın beləncini gördük. 180 manata cəm şəkildə almışam. Yəni Şevrolet Cruze-lar benzin nasos xarab oldusa ölüxanada, yəni ikinci əl ehtiyac hissəsində, yəni yüzlərlə bundan var. Ha. Elə maşın var ki, baxsan tapa bilmirsən ehtiyac hissəsində. Amma bunlar yüzlərlə var. Gedib alıb istifadə edə bilərsiniz.